Yəni Allah ruhunu şad eləsin. Allah o dünyanı versin. Atam, anam, canım atam, canım anam. Deyirdi ki, nənə, gəl, çıx yuxarı sevdə. Deyir başımda dolan, mən qocar varam, mənim pilləkən önümdən nətən çıxacam yuxarı, nətən yenəcəm. Bax, biz burada, bax, yeməyimiz, içməyimiz bu evdəyir. Bu evdəyir. Qoca nənəm, yazıq, rəhmət, qocam da bizimlə qalırdı burada. Gəlib biz də bura yeyib, çiyib, təzdən gəlib otururdu buraya, bax, burada daşın üstündə, bu qapının ağzına, bax, oturur burada. Deyirdi, qoy, təmiz havamı çatıyıq, havamı. Və 135 yaş. Təxrib. Hacılar yalın göstərir o kinişanı. Göstərir, bax, orada internet qoyublar orada, vişqası qoyublar. İnternet, hacılar yalından oradan belə aslı gedirdi, qoca nənə, 135 yaş. Buradan deyir, o deyir, hacılar yalından bir qaraltı gedirdi. Bax, gözü elə görür. O qədər sağlam idi, yazıq qoca nənəm. Allah sağa rəhmət eləsin, Allah atama nama rəhmət eləsin. Bütün ölənlərimizə rəhmət eləsin. Allah sağa rəhmət eləsin, canım atan. Allah sənin ruhunu şad eləsin. Allah o dünyanı versin. Allah o dünyalar, atamın, anamın ruzularınızı bol eləsin. Cənnət məkanında ruzunuz bol olsun, atam, anam. Allah sizə qəni-qəni rəhmət eləsin ki, fəxri çəkilişi göndər evə tərəf. Bu cür 70-ci illərdə mən o vaxtı yox imişam bəlkə də. Olarmışam bəlkə də, bir iki yaşım olarmış. Təxmini deyirəm, mən. Sadəcə olaraq mən təxmini deyirəm. 70-ci illərdə, bax, dikilən ev. Qəhrəman şəhidimiz 92-ci il mayın 18-də qeyri-bərabər döyüşdə qəhrəmanlıqla 6 erməni qulduru məhv eləyən sonra qəhrəmanlıqla şəhidlik zirvəsinə uzalmış, şəhadətə uzalmış qəhrəman şəhidimiz İbiş Əsyarovun, deməli, İbiş müəllimin, İbiş atamızın, İbiş babamızın, balam, möhtəşəm evidir. Möhtəşəm imarətdir. Hələ görün, bu bir belə, bu vandallığa məruz qalmış bir belə də tikili, indinin dilinə desək, villa. Görün, yenə də öz gözəlliyini itirməyir. Yenə də öz gözəlliyini, naxışlarını itirməyir. İlmələrini itirməyir, naxışlarını itirməyir. Canım atam, canım anam, Allah sizə qəni-qəni rəhmət eləsin. Yuh, yuh, şad ol. Səndir, fəxtdir.